Azərbaycanın məşhur dilbər cuşəsi olan lahıc bütün dünyada öz el sənəti ilə, sənətkarları ilə, memarlıq abidələri ilə, memarlıq üslubu ilə tikilmiş yeraltı və yerüstü abidələri ilə məşhurdur. Bu gözəl lahıcı görməkdən ötürü dünyanın bütün dövlətlərindən, Avropa dövlətlərindən, Amerikadan, Almaniyadan, Yaponiyadan, İngiltərədən, Fransadan dəfələrlə insanlar bura axışıb gəlirlər bu gözəl cuşəni görməyə. Biz bunu ilə fəxr edirik. Eyni zamanda lahıcda çoxlu sənətkarlar mövcud olmuşdur, ta keçmişdən indiyə qədər. O sənətkarlardan mişgəlçilik, dəmirçilik, qalayçılıq, qabbağlıq, sərracılıq, corabçılıq, xalçaçılıq, quluşçuluq və s. sənətlər qismən də olsa bu günləri lahıcda yaşayır. Biz çalışmalıyız, əl-ələ veribən insanlarla, gözəl insanlarla bir yerdə çalışıb, bu sənəti tamamilə bərpa edək və xalqımız burada işlə təmin olunsunlar. Və işlə təmin olarsa, lahıcın keçmişi öz-özünə qayıdar inşallah. You see before streets, craftsmen and others, do you like lahıç? Yeah, okay. Yeah. You already gave the answer, you know. Bunlar turistler, bunlar, sorry. Bunlar turistler, İsveçre ölkəsindən gəliblər və bir gün Bakıda oldular və sonra lahıç hakkında çox eşidiblər və indi gəliblər seyr eləyirlər lahıçı. Lahıç çox xoşlarına gəlir. Müzeydə oldular, sonra sənətkarların iş yerlərində oldular, maraqlandılar, çox xoşlarına gəlir. Təbii gözəllikləri, sənətkarları, sənətkarlığı, qədimliyi ilə yaşamağındadır lahıc. Zamanın axarında bu unikal məkan bir sıra özəlliklərini itirsə də, ümumiyyətlə qədimliyini itirməyib. Lahıcın gözəlliyi də, dəyəri də onun qədimliyindədir. Müasir günümüzlə, dərd sərimizlə qoşa addımlayan qədimliyində. Qədimlikdə isə bir təmizlik, bir cazibə, bir əbədiyyət var. Mədəniyyət və məişət tariximiz, irsimiz var. Orada bizim əcdadlarımızın, ulularımızın ruhu yaşayır.